وذكر فإن الذكرى تنفع المؤمنين. السلام عليكم ورحمة الله وبركاته. الحمد لله رب العالمين، والعاقبة للمتقين، والندامة على الغافلين، ولا عدوان إلا على الظالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، محترم قردشتر، Peygamber sallallahu aleyhi ve sellem bir hədisi şərifini nəzərinizə çatdırmaq istəyirəm ki, hansı ki o hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm bir dua eləyən səhabənin bağışlanmağını xəbər verir. Demək, bu nə duadır? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, bir gün məhcidə girir. Görür ki, səhabələrdən biri artıq namazın sonundadır, bitirmək üzərədir, təşəhhüddədir və salamdan qabaq bu duanı eləyir. Deyir ki, Allahümme inni es'eluke ya Allah, el-ehadus samet, el-lezi lem yelid ve lem yulet, ve lem yekun lehu kufuvan ehad, en teğfira li zunubi, inneke entel gafurur rahim. Peygamber sallam mehcide girir ve eşitir ki sahabe salamdan kabak teşehhütteyken bu duanı okuyor. Deyir ki, ey Allah'ım, ey tek olan, ey heç nəyə möhtac olmayan, doğmayan, doğulmayan, heç bir şeyə bənzəri olmayan Allahım, mən səndən mənim günahlarımı bağışlamağını istəyirəm. Həqiqətən sən bağışlayan və rəhmedənsən. Peyğəmbər sallallahu aleyhi ve sellem bu duanı eşidəndə deyir ki, artıq o bağışlandı, artıq o bağışlandı, artıq o bağışlandı. Demək, Peyğəmbər sallallahu aleyhi və səlləmdən bir növ bu müjdəli bir xəbər idi ki, həmən sahabənin bağışlanmağı barəsində. O da bu etmiş olduğu duaya görə idi. Ona görə, gəlin qardaşlarım, təşəhhüddə olduğumuz zaman, istəyir fərz namazında olsun, istəyir nafilə namazları olsun, təşəhhüddə salam verməmişdən qabaq, gəlin bu duanı oxuyaq. Allahummə İnni es'eluke ya Allah el-ehadus samet ellezî lem yelid ve lem yûled ve lem yekun lehu kufuvan ehad en teğfira li zunubi inneke entel gafurur rahim. Allah-u Teala'dan istəyirəm, Allah-u Teala hər birimizə eşidib faydalanan qullarından etsin. Allah-u Teala bizləri bu mübarək gecələrdə bağışlanan qullarından etsin. Həqiqətən Allah-u Teala özünə dua edən qulunun əlini boş geri çevirməyə utanar və Allah-u Teala bizləri bağışlanan, cəhənnəmdən qurtulan və cənnətini qazanan qullarından etsin. Vallahu Teala ə'lə və ə'ləm və sallallahu alə nəbiyyinə və səlləm.